Azərbaycan Respublikasının yerli icra hakimiyyəti orqanlarının vəzifəli şəxsləri tərəfindən dövlət orqanlarının fəaliyyətinə kölgə salan qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri həyata keçirilməkdədir. Bu tədbirlərin davamı kimi Neftçala rayon icra hakimiyyətinin vəzifəli şəxslərinin səlahiyyətlərindən qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib, vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı cinayət əməllərinə yol vermələrinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri başlanılıb. Toplanılan materiallarla rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevin mütəmadi olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə edib, təhsil, səhiyyə və digər yerli dövlət təsisatları rəhbərlərindən müxtəlif adlar altında şəxsən pul vəsaitləri tələb edərək almasına əsaslı şübhələr müəyyən olunub. İsmail Vəliyevin şəxsən, habelə icra hakimiyyəti başçısının birinci mavini Vurğun Əkbərov, memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyev, tabiçiliyində olan digər vəzifəli şəxslər vasitəsilə rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına əsaslı şübhələr müəyyən edilib. İsmail Vəliyevin, Vurğun Əkbərovun, icra başçısının müavini Gültəkin Sadıqovanın, ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Anar Cəfərovun xidməti otaqlarına məhkəmənin qərarı əsasında keçirilən baxış zamanı müxtəlif yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahıları, külli miqdarda pul vəsaitləri, sənədlər və iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər aşkar edilərək götürülüb. Amma bu da o həmən dediyim 2 manat pulu özüm üçün istəmişəm. Həmin pulu da icra başçısına verməklə etmişəm. Mən özümdə qeydlər aparmışam, üzərbaşçının göstərişi əsasində müraciət edən şəxslərdən müəyyən olan qiyməti, məbləği almışam. Aparılan araşdırmalarla İsmail Vəliyev tərəfindən təmir tikinti, abadlıq işlərinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin nağdlaşdırılaraq mənimsənildiyi, vəzifə səlahiyyətlərindən sui-istifadə edilməklə rayon ərazisində torpaq sahələrinin özbaşına tutulduğu, qanunsuz olaraq şəxsi məqsədlər üçün istifadə edildiyinə, həmin ərazilərdə qanunsuz tikinti işləri aparıldığına əsaslı şübhələr müəyyən edilib. Bu təsərrüfat Neftçala rayonu Qoltuq qəsəbəsi Elnullayev küçəsində yerləşir və rayon icra hakimi Vəliyev İsmail müəllimə məxsusdur. Mən İbrahimov Rafiq, müstəcəb oğlu, bu bazarda işləyirəm. Bu bazar Neftçala rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevə məxsusdur. Mənim Rəsulov Şübhət, Yaver oğlu, icra başçısı İsmail Vəliyevə məxsus, Bütünzovda yox, biz burada tam et bıraxırıq. Şeyhdən təxmini gedirdi, yəni ki, heç bir sənədi yoxdur. İstintaq araşdırmaları ilə həmçinin dövlət qayğısı ilə əhatə olunan işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilmələri üçün onlara məxsus əmək haqqı kartlarının İsmail Vəliyev tərəfindən müxtəlif adlar altında ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. İctimai işlərə cəlb olunan az təminatlı ailələrə nəzərdə tutulmuş mənimsənilən əmək haqqı kartlarının əksəriyyətini başçının özünə məxsus obyektlərində işçilərə maaş əvəzi verilmişdir. Onlar Neftçala rayon ərazisində yerləşən İsmail Vəliyevə məxsus olan ferma, beton zavod və bazarda işləyən işçilərdir. Yaşıllaşdırma dairəsində rəsmiləşdirilib, lakin orada işləməmişəm. Neftçala rayon icra başçısı İsmail Vəliyev məxsus bazarda fəaliyyət kimi işləmişəm. Burada çalışmağa baxmayaraq, amma özüm yaşlarda idarəsində işləməmişəm. Mən işləmişəm, deməli, icra başçısı İsmail müəllimin təzə bazarında. Qeyd olunan vəzifə səlahiyyətlərindən sui-istifadə faktlarının təhsil, səhiyyə və digər yerli dövlət orqan və müəssisələrində davamlı korrupsiya əməllərinin törədilməsinə yol açdığı təsbit edilib. Həmin 30 min manatı gətirib,
kitabında buna təqdim elədim. Sonra isə hər ayın sonunda 2000 manat vermişəm. Axırıncı 2000 manatı isə 11 fevral 2020-ci ildə vermişəm. Və mən məcbur qalıb bu pulu əldə etmək üçün hər ay məktəb direktorlarından 50-150 manat arası pul almışam. Neftçalan Mərkəzi Rayon Xəstəxanasının baş həkimi vəzifəsində işləyirəm və hər ay mən ona öz icra hakimiyyətindəki iş otağında 2000 manat pul verdim. İcra hakimiyyəti başçısının ictimai siyasi və humanitar məsələlər üzrə eyni zamanda ictimai siyasi şöbəni verdim. Sizin nə yazmazdır? Bunlar sinir yazmazsa nələri getirir burada? Yəni, həmin məktəb direktorları bizə verdiyi şeydir, mən özüm qeyd eləmişəm. Cinayət işləri üzrə İsmail Vəliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Vurğun Əkbərov, Anar Cəfərov, Vüqar Nağıyev, rayon mərkəzi xəstəxanasının baş həkimi Telman Zahidov, rayon təhsil şöbəsinin müdiri Əjdər Kərimov və digərləri rüşvət alma və rüşvət vermə ilə bağlı faktlara görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində saxlanılıblar. Hazırda cinayət işi üzrə bütün halların tam, hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək istintaqa cəlb olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.